Neynədirsiz? Neynədirsiz bu arıqlı? Ancaq dieta. Dieta ilə arıqladınız. Yəni, heç bir əməliyyatsız 22 kilo. Dieta ilə 22 kilo? Bəli. Amma yumuşaq da deyilsiniz, bərksiniz. Dieta ilə... Çox gözəlləşibsən, Samiriyyət. Çox əzim. Bir il 3 aya. Bir il 3 aya. Asan, bir il 3 necə xanımdır? Bu gözəlliyə... Mən ona həmişə deyirəm ki... Bu razreze baxın, bu yarığa bax hələdir. Düzdür, ona o da o tipaj da çox yaraşırdı. Yəni yox, mən bu daha gözəldir. Bu daha gözəldir. Bu daha gözəldir. Toyların qiyməti qalxır. Yox, ayrı Uşanı xan. Başa düşmürəm, arıqlamaqla toy qiyməti qalxmır. Yox, baxanların sayı çoxalıb amma. Yox, niyə? Bir var səhnəndə daha gözəl, daha belə incə, şarmlı xanım. Bir də var baxanların sayı çoxalıb amma qiymət qalxmır. Yəni qiymətlərə təsir eləmir toy qiymətlərinə. Əsla. Hələ ki eləməyib. Amma bu yarıq çox bəyəndim. Sizə çox yaraşır səmrə. Çox, çox. Saçlar xüsusilə. Yox, görsən mi? Xəbər yoxdur. Yəni, təzə xəbər dünən ödül almışam, Türk ödülü. Ödül? Hə. Türk. Aha, nə münasibətlə? Türk ilin trendi ən çox sevilən, ən çox izlənilən, ən çox yəni insanlar tərəfindən qiymət verilən insanlar. O başa düşdüyü. Belə bir söz var ki, deyir, insanlar aşıq olanda daha da gözəlləşirlər, gözlər parıldayır, can oynayır, emosiyalar, arzu xam, enerji. Siz niyə belə sifət elədiniz ki? Fırsatçıləşirəm ki, elə bir şey var həyatda. Var. Sizdə yoxdur, yoxdur var. Da, Samirə xanım da var. Niyə olmasın ki? Qadın deyə, qadın. Olmasaydı arıqlayardı. Əlbəttə var. Yəni, Samirə xanım, bu yaxında... Canlı nümunə qabağımızdadır, əlbəttə ki var. Bu yaxında, Samirə xanım, bir sevginizi yola saldınız. Bu yola salmaq gözəlliyidir, yoxsa yenisinin, deyir o, beyda olması gözəlliyidir? İlhasındandır. Yox, sevdiyim insan var və biz hələ elə həmin adamdır. Yəni, biz ailə qurmadıq sadəcə olaraq. Yəni, o əsas sevgi, məhəbbət varsa. Ailə qurmadıq sadəcə, amma sevgi yerində. Sevgi yerində. Münasibətlər yerində. Bu, o sevginin işığıdır. İşığındandır. Cazibəsindən. Cazibəsindən. Və o sevginin yolçuluğundandır ki, qadın həm də özünü formada saxlayır. Bu yolçuluq qadını... Arzu xan, başımıza gəlməyib heç belə... Mən fikirləşəm sərdə, bəlkə sevim, biraz çulularımız... Arzu xan, indiyə qədər sevməmişsiniz heç? Siz inanırsınız nə qədər insanda adrenalin artır. Aşıqəm öz musiqimə. Nə bizə? Musiqimə. Hə, musiqi bizə aşıqsın. Yaxşı, yaxşı. İyi, Arzu xan, bəs dilində. Yaxşı, qadınsa nə musiqi? Musiqi lazımdır, amma insanın şəxsi həyatı hər şeydən önəmlidir. İnşallah, şəxsi həyatı. Özəllik. Samirə Yusif qızı çox bəyəndim.